Bu balacalar təxminən bu ayın sonlarında yeni bağçada təhsil alacaqlar. Quba rayon Temiryazim kəndində yerləşən 14 saylı uşaq bağçası üçün yeni bina tikilir. 60 yerlik binanın inşasına 2016-cı ilin fevral ayında start verilib. İki korpusdan ibarət tikilinin bir korpusu bir mərtəbəli, ikincisi isə iki mərtəbəlidir. Bağçada oyun, yataq otaqları, mətbəx, ambar, sanitar qovşağı və digər otaqlar var. Binada iki ədəd təxliyə pilləkəni nəzərdə tutulub. Bağça bir ədəd 50 kubmetrlik su ambarı vasitəsilə içməli su ilə təmin olunacaq. Bundan əlavə iki ədəd eyni həcmli yanğın su ambarı da tikilib. Binanın qızdırılması üçün mavi yanacaqla işləyən qazanxana inşa edilib. Bağçanın həyətində 100 kilovatlıq transformator da quraşdırılıb. Az yaşlıların təmiz havada oynaya bilməsi üçün 200 kvadrat metrlik oyun meydançası da olacaq. Müasir texnoloji tələblərinə uyğun, inşaat norma və qaydalarının tələblərinə uyğun bizim burada həm materiallardan istifadə olunur, eyni zamanda iş prosesi həmin o normativ sənədlərə uyğun yerinə yetirilir. Yəni layihə sənədlərinə uyğun yerinə yetirilir. Adı çəkilən bağçanın hazırki binası 20-ci əsr əvvəllərində inşa edilib. 1932-ci ildən sonra isə bina bağça üçün uyğunlaşdırılıb. Mövcud binada oyun və yataq otaqları bir yerdədir. Otaq odun sobası ilə qızdırılır. 40 nəfər uşağın tərbiyəsi ilə 5 nəfər tərbiyəçi məşğuldur. Buranın şəraiti bir o qədər də yaxşı deyil, amma ki, müəllimlər sağ olsun, hər şey öhdəsindən gəlirlər. Yəni, uşaqlarla çox ciddi məşğul olurlar. Əsir değişilir, dövr değişilir, şəraiti yaxşı istəyirik. Uşaqlar özləri də şəraiti yaxşı istəyir. Çox böyük problemlərimiz olub. Bir mərtəbəli, qaranlıq, şəraitsiz bir binada uşaqlara təlim tərbiyə keçmişik. Bu bizim həm müəllimlərin, həm müdiriyyətin, ümumiyyətlə bağça işçilərinin çətin vəziyyətə qoyurdu. Hazırda bağçanın binasında tamamlama işləri gedir. Həyətdə isə abadlıq işlərinə başlanılıb. Hava şəraiti münasib olarsa, yeni bina yanvar ayının axırında təhvil veriləcək. Çingiz Xələfov, Ceyhun Cəfərov, Quba.